Dünəndən bugünə daha almadığım mesaj qalmayıb. Çox böyük bir əsəb və stres yaşamışam dünən. Düzdür, sonuncu müsahibəmiz öz telekanalımızda, ARB telekanalında Ulvira ilə bərabər olacaq. Amma bundan sonra söz vermişəm özümə ki, heç kimin dəvəti ilə gedib müsahibə filan verməyəcəm heç kimə. A, nə olur? Çünki onsuz da eyni mövzular danışılır, onsuz da yəni artıq bizim həyatımızı bilməyən yoxdur. Bəli. Amma niyə görə sən ora elə bir başlıq qoyasan ki, aha, o başlığı oxuyanda sənin dahi bədənində bütün o sinir hüceyrələri ölsün, getsin. Nə olur? Güvənirsən, inanırsan, sevərək gedirsən. Amma demək ki, bir daha sübut olunur ki, heç kimə güvən yoxdur, güvənməyin, inanmayın. Və dünən gecədən bu yana aldığım bütün mesajlarda da çox şükür ki, izləyicilər artıq bizi elə qəşən tanıyırlar ki, çox şeydə inanmırlar. Yəni, bütün həyatımız göz önündə, daha mı bilir nə var, nə yox. Amma yəni, o məqaləyə onu oxumayanlar da var, ona baxmayanlar da var, yəni inanın ki, ötəri keçənlər də var. Yəni, o başlığı yazmaqla, o başlığı qoymaqla sizə nə olacaq bilmirəm. Saytın adını qeyd eləməyəcəm, çünki orada dostlarımız var, yəni yaxınlarımız var. Düzdür, onlardan da heç gözlənməzdim, amma nə də olmasa, yəni, deyir, o üz-üzdən utanır da, sabah bir hörmət eləyəcəyimiz insanlar qalsın bu həyatdaki, bir-birimizin qarşısına çıxanda bir salam verməyə bacaraq. Amma, o jurnalist xanım, yəni sənə çox böyük ayıb olsun. Bunu dünən də yazdım, qeyd elədim. Təəssüflər olsun ki, adamı müsahibəyə çağırana qədər gündə bir 10 dəfə zəng eləyirsiniz, amma sonra da telefonu açmırlar. Sonra zəng vuranda nə telefon açılır, nə mesaja cavab verilir. Yəni, doğrudan ayıb olsun. Heç nə demirəm, Allah qabağınıza çıxartsın hamısını. Allah hamısını qabağınıza çıxartsın. Heyif ki, mən o qədər açıq, aydın müsahibələr verdim. Mənim də bu ağzımı yummaq olmur da. Müsahibə eləyəndə də yalan danışa bilmirəm deyə, onu da bacarmıram deyə. Nə sual verirlər, olduğu kimi də cavab verirəm. Demək ki, lazım deyilmiş. Oynamaq lazımıymış. Demək ki, süyünə olmaq lazımdır. Süyünə olmaq lazımdır. Bizi də günlü-gündən süyünə etdiyiniz üçün bəzi jurnalistlər sizə öz təşəkkürünüzü bildirir. Çünki özünüz o qədər süyünüsünüz ki, həyatı artıq boş və mənasız yaşayırsınız ki, elə bilirsiniz biz də eləyək, yox. Çox şükür Allah ki, çox mənalı, çox da gözəl həyatım var. Sevirəm, özümü də sevirəm, həyatımı da sevirəm, işimi də sevirəm. Və bütün günü əziyyətlə, zəhmətlə qaçıb əlavə işlərdən pul qazandığım anları da sevirəm, çox sevirəm. Ona görə sizin yazdığınız o başlığın heç bir real tərəfi olmadığı üçün çox rahatam, ürəyim, könlüm rahatdır. Siz narahat olun, vicdanınız azca da olsa sızıldasın ki, mənə başqa başlıq qoyacam. Hətta o başlığı mən sizinlə dəqiqləşdirirəm. Olar, deməkcə, olar. Onsuz da hamı bilir ki, misal üçün, o deyək, axtardığınız kişi obrazı. Yəni, hamı bilir ki, xoşum gəlir də ki, kişi hozu kimi olsun. Yumuşaq kişini kim sevər, heç kim. Yəni, kişi kimi kişi. Deyir ki, olar belə başlıq yazaq, dedim, hə, yazın. Nə yazdılar? Mən oxumamışam, biri mən. Başım qarışıq olub, oxumam. Nə başlıq qoyublar? Başlıq qoyublar ki, Zümrüdün həyatındakı pullu kişi kimdir? Yəni, nə əlaqə? Nə əlaqə, qurban olum sən. İndi bu müsahibəli mənimdə evdə atam da görür, evdə qızım da görür. Əlbəttə ki. Yaxı, girib içini oxumayacaqlar. Adam başlığı oxuyacaq. Elə başlıq yetər. Bəs salam. Yəni, sual var. O haqda danışılıb ki, kimin həyatınızda filan... Dedim, xeyr, canım gözüm yəni. Bəli, hamının həyatına kimlərsə girmək istəyib, göz önündə olan insanların həyatında min dənə söhbət olur, min dənə gəlib getmək istəyən olur. Amma, yəni, yoxdur. Məndə yoxdur. Olmağını istəyərsinizmi? Kim istəməz? Bu qədər də açıq danışmışam. Kim istəməz? Amma günlük münasibət yox da. Normal şəkildə, sevgi ilə, sayğı ilə, yəni, eşq qadınına nə lazımdır? Həm də imkan da yaxşı olsa, nə əla yəni. Burada nə var ki, açıq-açıq danışmışıq, söhbət eləmişik. Amma yəni, o başlığı qoyulmağın nə mənası var? Onsa baxan görəcək ki, orada elə bir söhbət yoxdur və qızın da həyatında heç kim yoxdur. Belə olsa da sizə nə? Danışmaq axı olsa belə. Nəysə, yəni, əhvalımı pozdular. Amma inanın ki, əhvalımı pozan, indi bunu sənət adamları da gözəl bilir. Hətta həmin o saytla da keçən həftə, deyəsən, Dilarə Kazımovanda bir böyük mübahisəsi olmuşdu ki, başlıq barəsində. Demək ki, getmək lazım deyil.
Yəni buradan da müraciət edirəm. Heç kim heç bir sayta müsahibə verməsin. Yəni hamısını demirəm. Sağ olsunlar. Bizi sevən, dəyər verən dostlarımız da var. Məni incidən yenə deyirəm. İnanın ki, nə o yazılanlardır, nə pozulanlardır, nə deyilənlərdir. O qədər də şey eşidirik gözümüz haqqında. Məni incidən o insanlara duyduğum sevgidir, rəğbətdir, hörmətdir ki, mən onlara necə yanaşıram, onlar öz reytinglərinə görə insanlara necə yanaşırlar. Yəni, bu doğrudan bizi incidir. Çox incidir. Sevgimiz də, hörmətimiz də elə mənə gəlir ki, məsafəli şəkildə uzaqdan uzağa salam-sağı ondan kifayətlənmək lazımdır. Bu qədər.